Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın mitinqlə bağlı müraciətini cavablandırıb. Cavabda deyilir ki, Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və Milli Şuranın aprelin 6-cı saat 15:00-dan 17:00-adək idman sağlamlıq kompleksinin stadionunda miting keçirməsinə razılıq verilməyib. Bu barədə miting təşkilatçıları məlumatlandırılıb. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasında mitinqlə bağlı müraciətinə cavab verib. Cavabda deyilir ki, Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və Müsavat Partiyasının aprelin 7-sində saat 15:00-da idman sağlamlıq kompleksinin stadionunda miting keçirməsinə razılıq verilib. Bu barədə də miting təşkilatçıları məlumatlandırılıb.